Niçe günahsız insan boyandı bana, zalimler zulmetti mezluma cana, matem eksolunda Azerbaycan'a, bu tarih yazıldı bed karayan var, yollar kan ile kırmızı aldı, cümleler susmadı, canları aldı. Allah'ım, bu necə dəhşətli haldır, silinməz yazıldı, bəd qarayan var. Ana fəryadına dözmədi göylər, buludlar ağladı, ürəklər inlər, fərizə ilhamla güllə yedilər, vağzalı çalındı, bəd qarayan var. 1988-ci ildə Qarabağda baş qaldırmış separatizmə keçmiş SSR-nin rəhbərliyi tərəfindən rəvac verilmişdir. 1990-cı il yanvarın 13-ü və 15-i tarixlərində xüsusi xidmət orqanlarının Sumqayıt ssenarisi əsasında ermənilərin öz əli ilə erməni talanları törətməsi vəziyyəti daha da mürəkkəbləşdirmişdir. 1990-cı il yanvarın ortalarında SSR Müdafiə və Daxili İşlər Nazirliklərinin, habelə xüsusi təyinatlı hərbi birləşmələrin 66 min nəfərdən çox əskər və zabiti Bakı şəhərinə gətirilmişdi. Azərbaycana göndərilən ordu hissələrinin tərkibinə Rusiyanın Stavropol, Rostov və Krasnodar şəhərlərindən səfərbər edilmiş erməni zabit və əskərləri hərbi məktəblərdə təhsil alan erməni kursatları cəlb edilmişdir. 1990-cı il yanvarın 19-undan 20-sinə keçən gecədən etibarən Bakı şəhərində fövqəladə vəziyyət tətbiq edilməsi haqqında fərmanı imzalamaqla keçmiş SSR-nin rəhbəri Mikhail Qarbaçov həm İttifaq Konstitusiyasını, həm də Azərbaycan SSR Konstitusiyasını kobud şəkildə pozmuşdur. Qatil gülləsinə qurban edərkən gözünü sabaha dikdi şəhidlər. Üç rəngli bayrağı öz qanları ilə vətən torpağına çəkdi şəhidlər. Zalim ölünməsin zülümləri ilə, min bir böhtanı ilə, min bir şəri ilə, həqiqət uğrunda ölümləri ilə ölümü kamına çəkdi şəhidlər. O şənbə gecəsi, o qətil günü mümkünü çevirdik, çox namümkünü. Xalqın qəlbindəki qorxu mülkünü o gecə dağıdıb söçdü şəhidlər. Onlar susdurulan haqqı dindirər. Qaraca torpağı qiymətləndirər. Donan vicdanı, vicdanları qeyrətləndirər. Ağı ev qeyrəti çəkdi şəhidlər. Tarixi yaşadıb diləyimizdə bir yumruğa döndük o gecə biz də. Yıxıb köləliyi ürəyimizdə, təsarət mülkünü çəkdi şəhidlər. Bilirik bu bəla nə ilkdir nə son, ölürkən uğrunda bu ana yurdun, quzu cildindəki o qoca qurdun, düz, doğru, düz cildini çəkdi şəhidlər. Dözdü hər zillətə, dözdü hər şeyə, dünyada mənim də haqqım var deyə, kütləni xalq edən müqabiləyə, qanı ilə qolunu çəkdi şəhidlər. İnsan insan olur öz hünəri ilə, millət millət olur xeyri şəri ilə, torpağın bağrına cəsədləri ilə azadlıq tumunu əkdi şəhidlər. Sovet qoşunlarının qanunsuz yerdirilməsi nəticəsində Bakıda və Respublikamızın rayonlarında 147 nəfər öldürülmüş, 744 nəfər yaralanmış, 841 nəfər qanunsuz həbs olunmuş, onlardan 112 nəfəri SSR-nin müxtəlif şəhərlərinə aparılaraq həbsxanalarda saxlanılmışdır. Hərbi qulluqçular tərəfindən 200 ev və mənzil, 80 avtomaşın, o cümlədən təcili yardım maşınları dağıdılmış, yandırıcı güllələrin törətdiyi yanğınlar nəticəsində küllü miqdarda dövlət əmlakı və şəxsi əmlak məhv edilmişdir. Dövlət ictimai və şəxsi əmlaka həmin dövrün qiymətləri ilə 6 milyon rubla yaxın maddi ziyan vurulmuşdur.
Həlak olanlar arasında yetkinlik yaşına çatmayanlar, qadınlar, qocalar, əlillər də var idi. Qabaqcadan düşünülərək hazırlanmış bu təcavüzkarlıq aksiyası Azərbaycan xalqının demokratiya və milli azadlıq uğrunda mübarizəsini boğmaq, xalqı təhqir edərək ona mənəvi zərbə vurmaq məqsədi daşımışdı. Lakin bütün bunlar Azərbaycan xalqının gözünü qorxutmadı. Gecəni atəş ilə güllə baran eylədilər. Xalqımı, millətimi güllə baran eylədilər. Tutulub vahimədən nitq bu gün dil bu səhər. Bəzəyib apşıralı qanlı qərənfil bu səhər. Baçı fəryad eləyir, gözlərdən axır sel bu səhər. Cəmlər nalə çəkir, ərşə qalxır zil bu səhər. Gecəni atəş ilə qırmızı dan eylədilər. Xalqımı, millətimi güllə baran eylədilər. Öldü gənc, öldü uşaq, öldü gəlin qızlarımız. Ölmədi, şanlı şəhid oldu neçə yüzlərimiz. Bu saat kərbi bəla düzləridir düzlərimiz. Necə ağlamasın üzlərimiz, gözlərimiz. Gecəni atəş ilə qırmızı dan eylədilər. Xalqımı, millətimi güllə baran eylədilər. Qəbrin üstündə də heç kukla olar çanta ilə. Ağ gəlinlik fatası, qırmızı al lenta ilə. Bəs Kremlin fərqi nədir xunta ilə? Açınız tarixi, həm indi elə, onda elə. Gecəni atəş ilə qırmızı dan eylədilər. Xalqımı, millətimi güllə baran eylədilər. Öz qızın, ordumuzun, yurdumuza qəsdinə bax. Üstümə tank yerdən fitnəkarın şəstinə bax. Gözü qanın noxular düşmənimin şəstinə bax. Qara bayraqlarının zərgəsinə dəstinə bax. Sana şanlı şəhidlər yola milyonlar ilə. Analarla bacılar saç yola milyonlar ilə. Gecəni atəş ilə qırmızı dan eylədilər. Xalqımı, millətimi güllə baran eylədilər. Düşdü dildən dilə bu qətil bu matəmgahımız. Çatdı hər ölkəyə bu şərhi bəyani ahımız. Gördü, aləm ki, cəhdatmış sahibimiz. Yoxdursa bir kəsimiz, vardır fəqət Allahımız. Gecəni atəş ilə qırmızı dan eylədilər. Xalqımı, millətimi güllə baran eylədilər. Dayanın şəhidlər xiyabanında. Yaz göyə qarışıb. Toy nəsə burda, qırmızı qumaşlar, qara xancılar, nişan gətiriblər bir qıza burda. Qızın qan ləkəsi qalır gül üstə, bir qorun qorlar, fitnə gül üstə, iri təhli olun, qərənfil üstə, verib öz yerini, nişan.